Zəfər yolunun inşası tamamlanmaq üzrədir. İlham Əliyev iradəsinin onun həyata keçirdiyi dayanıqlı, həyata keçirilən davamlı, uğurlu siyasəti nəticəsidir. Bu layihələr 101 kilometrlik yol Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən məlumata görə, tikintisinə 10 ay bundan öncə başlanılmış Zəfər yolunun sentyabr ayı ərzində 2 hərəkət zolaqlı olmaqla asfaltlanmasının yekunlaşdırılması planlaşdırılır.